Güneydən Amerikaya qərbə gələn insanlar fərqli nəsillərdə gəliblər. Bunların çox ciddi bir bölümü İslam inqilabı zamanı gəliblər. Və o zaman gələnlər kimlik olaraq özlərini fərqli tərifləyirlər. Yəni o zaman gələnlər çox da bu son zamanlar Güney məsələsindən ötürü Güney məsələsində üçün, Güney məsələsində iştirak etdikləri üçün, siyasi hərəkətdə iştirak etdiyi üçün repressiyaya uğrayanlar deyillər. O zaman fərqli sistemdə gəliblər. Daha çox o İslami inqilab və ondan sonraki repressiyadan qaçmaq üçün gəliblər. O zaman Güneydə hərəkət də bu anlamda yox idi. Güneydə hərəkət nə zaman baş verdi, əsasən nə zaman gücləndi? O zaman ki, din daha çox siyasiləşdi orada və din siyasiləşəndə, yəni hakimiyyət nə zaman diniləşirsə, insanlar sekularlaşar əşindir. Yəni sekularlaşma davam etdikcə, o zaman bir dini kimliyin önəmi azalır və bir milli kimlik önəm qazanır. O zaman Azərbaycanlılıq önəm qazanmağa başladı. Və indi baxsaq, yəni son vaxtlar Amerikaya qərbə gələnlər arasında, akademiyada olanların arasında da yəni Azərbaycanlılıq kimliyi ilə gələnlərin sayı getdikcə artır. Hətta dərnəklərə baxsaq, biz bir çox dərnəklərdə də Güneylilərin, özəlliklə yeni nəsil Güneylilərin daha aktiv olduğunun şahidi oluruq. Yəni Azərbaycanlı olaraq aktiv olmanın əsas şərti budur ki, insanlar özlərini daha çox Azərbaycanlı bilməlidirlər. Yəni bəzən o İranlıq kimliyinin altında daha çox o İnteqrə yox, asimilə olaraq fəaliyyət edirlər. Yəni inteqrə olsalar məncə problem yox. Yəni bir Azərbaycanlı olaraq İranın, İranda fərqli qruplarla işləyirsə, mən onda çox problem görmürəm, onu seçimidir. Amma fərqli qruplar yəni asimilə edib, onu Azərbaycanlıq kimliyindən uzaqlaşdırıb sonra o qrupa çəkilirlərsə, o problemlidir. Amerikada bir sıra qrupların arasında, yəni bir sıra Güneylilərin arasında biz o inteqrasiyanı görürük. Yəni inteqrasiya ilə asimilasiyonda, asimilasiyonda insanlar öz kimliklərindən vaz keçib qoşulurlar o cəmiyyətə, amma inteqrasiyonda öz kimliklərini qoruyaraq qoşulurlar. Və yeni nəsillərdə məncə biz get-gedə o trendi görürük. Yəni bir sıra Güneylilər ki, akademiyada olurlar, başqa yerlərdə olurlar və get-gedə bu münasibətlər, işbirliklərinin artması lazımdır. Yəni tutaq ilə həm əslində Azərbaycandakı universitetlər də bəzən körpü rolu oynaya bilər. Yəni tutaq Azərbaycanda bir sıra, misal üçün ADA yaxşı universitetdir. ADA-da bir məstr alıb sonra buraya gələnlər, necə ki Türkiyədə, Türkiyə o körpü rolunu oynayır bəzən. Yəni Güneylilər orada məstr alıb sonra PhD-yə gəlirlər Avropaya və ya Amerikaya. Azərbaycan da elə bir rol oynaya bilər və o həm Azərbaycanın özünə faydalıdır. Yəni əgər yumşaq güc kimi baxmaq istəsə belə Azərbaycan, Güneylilərin orada bir məstr alıb sonra gəlmələrində məncə maraqlı olmalıdır. Yəni bu şəkildə get-gedə buradakı gücü də artırmaq lazımdır. Çünki o şəkildə də Azərbaycan məsələləri ilə bağlı uğraşanların səsi olmaq lazımdır məncə. Səs vermək lazım bunlara. Və bu da işbirliklərindən keçər, sonra fərqli siyasətlərdən keçər. Müharibə ilə bağlı nəticə ki, bir uğurdan ibarət idi. O, təbii ki, daxili narazılıqlar olacaq, daxili narazılıqların bir çoxunun həllini, yəni müharibədə sadəcə torpaq bütünlüyü məsələsini həll etməyi gözləmək daha normaldır. İndi Güneyə də təbii ki, bunun ciddi təsiri var idi. Çünki Güneydəki insanlar bilirsiniz, orada bir kollektiv kimlik var, Azərbaycanlıq kimliyi və o kimlik, yəni türklük və Azərbaycanlığın birləşdiyi bir kimlik və daha çox əzilmiş bir kimlik kimi İrandakı sistemdə var. Yəni o qədər düşünün ki, hətta uşaqlara verilən adlarda belə azadlıqları yoxdur o insanların. Və üst-üstə, yəni ölkələrdə hansı etnik qrupun qonşu ölkədə olan eyni etnikdən müstəqil bir ölkə varsa, onun qürurunu artırır və daha yəni o müqaviməti, dirənişi daha artırır asimilasiyon siyasətində. İranda ciddi asimilasiyon siyasəti var və insanları daha çox o kimliyindən uzaqlaşdırmaq, farslaşdırmaq istəyirlər. Get-gedə ev dillərinin
dəyişdirilməsi məsələsi var. Misal üçün, İrandakı Azərbaycan türklərinin %20-si evində farsça danışır. Bu, başqa etniklərdə dəyişir. Bir sarında daha çoxdur. Misal üçün, Mazəni etnik qrupu var. Başqa bir Şiyə etnik qrupudur. İranın quzeyində %35-i evində danışdığı dilin farsça olduğunu deyir. Yəni, bu bir nəsildə belədir. Ondan sonraki nəsildə onlar öz kimliklərini də fars kimli olaraq tərifləyəcəklər. Yəni, asimilasyon, özəlliklə bu məcburi asimilasyon o sistemdə belə gedir. Bu müharibənin, yəni uğurla, Azərbaycanın uğuruyla sonuclanması onların qurununu artırır. Bilirsiniz, orada Cüneydə əslində o milli hərəkat Qarabağ müharibəsi ilə siyasiləşibdir. Yəni, İranın yəni 1990-ın əvvəllərində olan o müharibə ilə siyasiləşib və İranın siyasətinə etiraz olaraq insanlar protest etməyə başlayıblar, protestlərdə iştirak ediblər, Tehranda, Təbrizdə və ondan sonra siyasiləşib. Yəni o dini kimlik əsasında, yəni bilirsiniz, farslarla bizim əsas ortaq tərəflərimizdən biri budur ki, onlar da şiədlər, biz də şiəyik və daha çox İslam inqilabından sonra o şiə kimliyinin altında insanları birləşdirməyə çağırırdı hakimiyyət. Hətta İran-İraq savaşında da İranı qorumaq üçün deyildi daha çox o təbliğat. Təbliğat daha çox şiəlik üzərində qurulmuş bir təbliğat idi. Yəni sanki bir dini görəv olaraq, məzhəb görəv olaraq insanlar müharibəyə gedirdilər. Yəni düzdür, İsfahanlılar daha çox savaşda ölənlərin daha çox İsfahandan, amma Azərbaycanlılardan da çox sayda insanlar o müharibədə öz həyatlarını itirib ölkəni qorumaq üçün savaşmışdılar. Və sonra Qarabağ müharibəsi baş verəndə orada insanlar gördülər ki, qonşuda bir bizim etnikdən olan şiə, çoxluğu şiə olan bir ölkə var və heç də bu yəni İslam inqilabı vasitəsilə hakimiyyətə gələnlər heç də bu şiə kimliyinə, müsəlman qardaşlığına filana inanmırlar. Bunlar Ermənistanı dəstəkləyirlər. Və o ciddi faktorlardan biri idi insanların daha çox milli kimliyini fərq etmələri və ona önəm vermələri üçün gördülər ki, heç də elə deyil də. Yəni, inqilab olub, inqilabdan sonra fars dili hakim bir dil olaraq qalır, fars mədəniyyəti hakim bir dil olaraq qalır və xarici siyasətdə də heç də şiyəlik, müsəlmanlıq məsələsi deyil burada, yəni başqa maraqlar gedir burada. O yüzden də siyasiləşdi bu kimlik, yəni Azərbaycanlılıq kimliyi siyasiləşdi. Amma təəssüflə, yəni məğlubiyyətlə nəticələndən sonra bir milli qurur baxımından problemli idi Cüneydlər üçün. Orada da bir kompleks yaşayırdı insanlar. Və o yüzdən də yəni Qarabağ məsələsinin Azərbaycanın torpaq bütünlüyünü bərpa etməsi o baxımdan milli qurur baxımından önəmli idi Cüneydlər üçün. Və baxsanız görərsiniz ki, Qarabağ yəni son Qarabağ müharibəsindən sonra Cüneydlərin şüarları da belə dəyişdi. Yəni daha öncə ana dilində təhsil, bu kimi məsələlər və iqtisadi ayrı seçkiliyə etiraz edirdilər. Amma indi etirazlarda əsas səslənən şüar azadlıq, ədalət, milli hökumət şüardır. Yəni daha çox siyasi bir quruluşun qurmasının tərəfindədirlər və bu da o milli qürurdan gəlir. Yəni əslində o quzeydən gələn bir dalğa kimi təsirini göstərmiş olur və ciddi bir təsiri var. Anlayıram, yəni quzeydə daxili narazılıqlar var, sonra müharibədən sonra da bir sıra narazılıqlar var. Yəni, təbii ki, müharibədən gözlənilənlərdə normal bir gözlənti olmalıdır və müharibənin gətirəcəyi bütün ölkələrdə də, misal üçün Amerikada da baxsanız, görərsiniz ki, tutaq Əfqanistanda, İraqda müharibədən qaydanlar arasında təəssüflə burada da suicide rate, intihar rate artır əsgərlərdə. Azərbaycanda təəssüflə biz onun şahidi idik və başqa problemlər də var idi ki, onlar təbii ki, yəni daxildə onların həll edilməsi lazımdır. Amma mən Cüney məsələsində o baxımdan ciddi bir təsiri var idi və İranda Azərbaycanlılar həm də müharibədən sonra o qalib Azərbaycana İranın necə yanaşdığını tutaq Ermənistanla barışın əldə edilməsində İranın heç maraqlı olmadığını filanı da görmüş oldular. Yəni onların da hamısı içəridə ciddi təsir göstərir həm Azərbaycanlı siyasi aktivistlərdə,
Həm də toplumda ümumi olaraq, yəni ümumiyyətlə toplumda da bunlar yəni İranın fərqli siyasət yürütdüyünü görmələri onların İran haqqında və üst-üstə bölgədəki vəziyyətlə bağlı fikirlərini formalaşdırır. Rəsmi mövqe hər zaman İranda o şəkildə deyilib ki, Qarabağ İslam torpağıdır. Sonra da biraz ciddi danışanda deyirlər ki, bəlli Azərbaycanın torpağının bir hissəsidir və Azərbaycanda olmalıdır. Amma bu dedikləridir, etdikləri fərqli olurdu. Etdikləri Ermənistana dəstək olurdu və tutaq Rusiyanın Ermənistana dəstəyinin İran torpağından keçməsi olurdu. Yəni siz o savaş zamanına baxsanız, o zaman da Güneylilər etiraz edirdilər fərqli şəhərlərdə. Özəlliklə etirazlardan biri də elə bu silah sursatın İran torpağından Ermənistana keçməsi idi. Yəni Rusiyanın göndərdiyinin o şəkildə keçməsi idi. Və eyni halda da İran Türkiyənin də Cənubi Qafqazda güclənməsini görmək istəmirdi. Yəni o müharibənin əsas iki qalibi Azərbaycanla Türkiyədir və Türkiyə daha möhkəm şəkildə orada iştirak edə bilirdi və tranzit baxımından da həm Türkiyənin İrandan bəlli dərəcə asılıları var, həm də Azərbaycanın, yəni Azərbaycanın Naxçıvan məsələsində İranın torpağından keçişi var və Türkiyənin də Əfqanistan, Pakistan tranzitində İrana bağlılığı var. İrana bağlılığı var və Zəngəzur koridoru məsələsində o bağlılıqların hər ikisi İrandan artıq olmayacaqdı və İran buna qarşı reaksiya verirdi. İran eyni halda da düşünürdü ki, mənim bir mümkün Avropaya gedən yollardan biri Ermənistandandır və orada koridor şəklində olarsa və kontrol Ermənistanın əlində olmayacaqsa, o zaman mənim bir yolum da oradan bağlanmış olacaq və onun da ona da bir reaksiya verirdi. Hətta bəzən lazım olacaqsa biz silahla da, güclə də onun qarşısını alacaq deyirdilər. Stratejistlər daha aydın fikir bildirə bilər bunun haqqında, amma o koridor daha çox Latin koridorunun qarşılığında bir daha çox diskursda deyilən məsələ idi məncə. Yəni əgər mənim torpağımdan sən koridor istəyirsənsə, mən də sənin torpağından koridor istəyirəm deyə. Amma o məsələ həll olandan sonra, Xankəndi məsələsi tam həll olandan sonra artıq bizə gündəmdən düşdü. Yəni daha çox belə diskursda deyilən idi və Azərbaycan o zamana qədər müdafiə şəklində danışırdı. Biz Ermənistanın müdafiə mövqeyinə düşdüyünü görürdük. Yəni bu Zəngəzur koridorunda yox bizim torpaq bütünlüyümüz falan. Bir halda ki özləri də torpaq bütünlüyü pozurdular Latin koridorunu. Sonra İranla da bəlli indi anlaşma var ki, Arazın üstündən körpü vursunlar, sonra Azərbaycanın torpağından keçərək həm qatar, həm də ki yol, maşın yolu olaraq istifadə olunsun. Yəni belə Naxçıvanla əlaqələr o şəkildə bərpa olunsun. Onlar danışıldı və əslində pis deyil. Yəni Azərbaycanın da fərqli alternativləri ola bilər. İndi Ermənistan daha çox maraqlı ola bilər ki, çünki Ermənistanın içindən də təzyiqlər təbii ki var da, Paşanın yana ki bizim torpaq bütünlüyü məsələsi var. Amma Azərbaycana indi həm oradakı torpaqdan istifadə etmə şansı olar, Ermənistan da sonra anlaşma olarsa o torpaqdan da Ermənistanın daxilinin də hər hansı bir yoldan istifadə etmək şansı olarsa, o zaman yəni bu müzakirələr daha açıq olar. Yəni hansı uyğun olarsa Azərbaycana, Türkiyəyə o seçimi etmiş olarlar.